Gəncədə 2022-ci ilin ilk uşağı əkiz olaraq doğulub. Körpələr Gəncə Pernatal Mərkəzdə dünyaya gəlib. Ana Bərdə rayon Qarağazlı kənd sakini Kərimova Gültəkin Tofiq qızının dünyaya gətirdiyi körpələr oğlan uşaqlardır. Körpələr bu gecə saat 02:00 və 02:02-də dünyaya gəlib. Onların çəkisi 1 kg 900 və 1 kg 600 qramdır. Uşaqlar yarımçıq doğulub, 33 həftəlik hamiləlik. Ana Bərdi rayon sakini Qaraağacı kəndindəndir. Kərimova Gültəkin Tofiq qızı təcili əməliyyata alınıb və gecə saat 2-də doğulublar. Hər iki uşaq oğlan uşağıdır. Birinci uşağın çəkisi 1 kilo 900, ikinci uşağın çəkisi 1 kilo 600-dür. Məlumat üçün bildirək ki, əkiz körpələr Kərimovlar ailəsinin ilk övladlarıdır. Hazırda ananın da vəziyyəti də normaldır.